esse da Chun. Já tá assim. Ey şer! Sənin üstündə cahan çarpışıyorkən, aləm səni bölməklə saadət bölüşüyorkən, övladın əsarətlə yazılıb can çəkişiyorkən, halada sükut etmədəsən, ey evi bərbad! Kimdən əcaba ummadasan dərdinə imdad? Rahib kimi qovğayı həyata həvəsin yox, tərpənmədə sən kölgə tək, amma nəfəsin yox. Zəncirdəsən, ancaq ki dəmirdən qəfəsin yox. Zəncirini qırmaz nə tərəhüm, nə də fəryad. Əsrindir dəmir dövrü, barıq dövrüdür heyhad. Dünyanı əsir eylərkən bir ovuc altın, hər millət öz azadəliyin kursuna məhkum. Əsrin sözü top, haq sözü top, tanrısı qurşun. Acizliyə qalsan edən olmaz səni azad. Hər gün sənə sahib olacaq bir yeni cəllad. Döndər günəşin ateşə, saç qərbə, şimalə, toplarla gücün varsa giriş qəti cidalə. Ya haqqını al, ya əbədi öl, ləməhalə. Qoy gülləri ya qan sulasın, yaxud ədalət. Qoy ya bəşəriyyət yaşasın, yaxud əsarət.